Deməli, vacib olan nədir? Mənim diqqətimi bir şey cəlb edibdi, İlham bəy. Çox istərdim ki, siz də bu barədə mütləq fikir bildirəsiniz. Şahin Qocayev adlı bir adam, Şahin Qocayev. Əziz vətəndaşlar, bu adamı tanıyan varsa, xahiş edirəm, mütləq təzili bizə yazın söhbət pəncərəsinə, mənim WhatsApp-ıma da yaza bilərsiniz. Kimdir bu adam? Şahin Qocayev. Bunları biz, əziz vətənlər, bir-bir tapıb xalqı təqdim etməliyik. Xalq bilməlidir ki, onun ətrafında fırlanan bu adamlar kimdir? Şahin Qocayev. Bu adam kimdir? Baxın, görün. Oxuya bilirsiniz, İlham bəy? Bəli, bəli, bəli. Tofiq Şahmuradov 20 may 2017-ci ildə Şahin Qocayevin 19 may 2017-ci ildə yaydığı o məlumatı paylaşır. Söhbət nədən gedir orada? Bir şərəfsiz... Qara, bəli, qara kəfənə büküb evinə göndərdilər. Nə məhkəmə? Ay, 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 ay. Biz necə bir qorxulu ölkədə yaşayırıq? Mən açığı, İlham bəy, bilib təəccüblənirəm ki, mən 2017-ci ildə bu hadisələri niyə görməmişim, mənim başım çıxmır. Mən dönüb öz Facebook-uma baxıram o vaxtı. Mənə bunu nə atan olub, nə deyən olub, elə bil ki, mən qaranlıq otaqda olmuşam. Başım sahib öz işlərimə məşğul olmuşam. O vaxtı mən bu təzə-təzə Azəfidim kanalını qoşqarla belə atabalı məsləhətləşmişdik ki, millətin hüququ mariflənməyə çox ehtiyacı var. Ki, biz bu sahədə kanal vasitəsilə xalqa hüququ dərslər verək. Hüququ mariflənməyə məşğul olaraq. Mən indi qayıdıb təzədən bu, o vaxtın tarixinə baxıram bu adamlara. Dəhşətə gəlirəm. Dəhşətə gəlirəm. Bu dövrət ara baxıb o vaxtı. Burada çox incə bir iş görülüb. Bu hadisələrdən öncə, dünən biz Nəzakət xanımla o məsələləri müzakirə edədik, Nəzakət xanımını o qədər gözəl peşəkarcasını izah elədi ki, mən çox istərdim ki, bugün bir daha o məsələyə qayıdaq. Bu adamlar haradan biliblər ki, vətənə xəyanət olacaq? Bunlar haradan biliblər ki, verilən iddiamlar suut olunacaq? Və kimləri öldürülədi? Bunu haradan biliblər bunlar ki? Əvvəlcədən əsən vətənlər işgəncə obyektləri yaradırıb, İşgəncə maşınları əldə olunub, tox verən aparatlar, nə bilim, dırnaq çıxardanlar, cinsiyyət orqanlarından işgəncə vermə metodları. Bunlar haradan öyrəniblər ki, başlayan kimi mayanın üçündə, əzizən vətənlər, baxın ha, cinayət başlanır, mayın 19-da artıq Şahin Qocayev belə bir status paylaşır. Bir şərəfsizi də qara kəfənə büküb evinə göndərdilər. Nə məhkəmə? Görün, cəmiyyətimizi hara aparırlar. Deməli, bu məsələ əvvəlcədən hazırlanıb Rusiyanın hansı laboratoriyasında, xüsusi xidmət orqanlarının laboratoriyalarında, ki, Azərbaycana qarşı bu əməliyyət hazırlanmalıdır və bunun bir qolu ictimaiyyətin hazırlanmasıdır. Bunu kimlər hazırlayır? Tofiq Şahmuradovlar, Şahin Qocayevlər, Tariq Xasməmmədovlar və hələli bir-bir tapacağım mən bunları. Əslən vətənlər, çox xahiş edirəm, dərhal, bunlar pozurlar bunu, gizlədirlər bunları. Girin təzədə indi bu dəqiqə bunların bu Facebook səhifələrinə, bu Şahin Qocayevin, Tofiq Şahmuradovun 2017-ci ilin may ayının birindən başlayaraq ən azı iyul aylarında nə qədər yazıblar, hamısını screenshot eləyin. Amma tək özlərin ki, yox. Həm də onun altında rəy yazıb dəstək verənlər var ha. Onların hamısı adını soyadını götürün təzədə. Bu adamlar bizim milləti içində salınmış, Salınmış nədə millətin içində deyə bunlar? Hələ bilməyəm bu zat kökü nədir, qanlarında nə var? Bunların milli mənsubiyyətləri bilinmir, bunu araşdırmaq lazımdır. Amma düşmən tərəfindən əl alınmış və məhz düşmən niyyətlərlə, məqsədlərlə istifadə olunan adamlardır. Bir baxın, Azərbaycan hüquqi dövlət, Avropa, 21-ci əsr, Şahin Qocayev adı birisi yazır ki, nə məhkəmə bir şərəfsizi də qara kəfənə büküb evinə göndərdilər. Bir hüquq mühafizə orqanı bunu çağırıb demiş ki, sən bu cəmiyyətdə nə təbliğ apararsan, bu nə təbliğatdır belə? Diqqətlə fikir verin, bunlar elə belə deyirlər, əzizən vətənlər. Şahin Qocayevin, mən profilini qoydum efirə. Bu adamları bir-bir biz müəyyənləşdirməliyik. Çox xahiş edirəm.